Gəncəyə yağan qar bəzi fəsadlara səbəb olub. Yüksək gərginlikli elektrik xəttinin qırılması səbəbindən dünən gecədən şəhərin bəzi ərazilərində elektrik enerjisinin verilişi dayanıb. Azərişıq əməkdaşlarının səyi nəticəsində artıq Gəncənin əksər hissəsinə elektrik enerjisi verilib. Hazırda işlər davam etdirilir və qısa müddətdə tam yekunlaşdırılacaq. Müxtəlif yerlərdə aşan 20-yə yaxın ağac şəhər mənzil kommunal təsərrüfat istehsalat birliyinin yaşıllaşdırma şöbəsinin ərazilərə təhkim olunan 4 briqadası tərəfindən kəsilərək götürülüb. Yollarda avtomobillərin normal hərəkəti təmin olunub. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə bir sutka ərzində Gəncədə aylıq normanın 121%-ə qədər yağıntı düşüb. 20-yə yaxın ağac aşıb, 50-yə yaxının qol budaqları sınıb. Yaşıllaşdırma idarəsinin əməkdaşları bu barədə danışıb. Güclü qarın nəticəsində gecə ilə Atatürk prospektində ağacların budaqları qarın ağırlığından qırılaraq yolları kəsmişdi. Bizim işçilərimiz gecə saat 11-ə kimində olsa yolları açdı. Yolları kəsən ağaçları biz götürdük. Hal-hazırda səhər saatlarından, erkən vaxtlardan başlamışıq. Parklarımızda, yollarımızda, qəsəbələrimizdə fəsad verən ağaç qırıntılarını götürməyə. Hal-hazırda gördüyünüz kimi Xanbağında, Füzuli Parkında, Fikrət Əmirov Parkında, Ozan Küçəsində, Nizami Prospektində, Nərmanov Parkında bu parklarda hal-hazırda bu dəqiqə işçilərimiz operativ işlər aparır.